Bir vaxtlar futbolumuzun elitasında mübarizə aparan Qazaxın Göyəzən klubu əvvəlki əzəmətindən xeyli geri düşüb. Yenidən böyük səhnəyə qayıtmaq istəyən qərb təmsilçisi bu il qarşısına konkret hədəf qoyub. Artıq 3 mövsümdür ki, müəyyən səbəblərdən 1-ci divizyondan kənarda qalan Göyəzən fəaliyyətini AFFA-nın təsis etdiyi region liqasında davam etdirir. Şimal-qərb regionunda yer alan qazaxlılar əvvəlki mövsümlərdə həlledici mərhələyə qatıla bilməyiblər. Ancaq bu il Elxan Muradovun komandasının məqsədi finala yüksəlməkdir. Hər bir komandanın hədəfi var da, hər bir komanda çıxır, oynayır ki, nəsə hədəfə nail olsun. Biz istəyirik ki, çıxaq, finala çıxaq, biz istəyirik ki, ona da gücümüz çatar mən biləni. Sadəcə olaraq biraz oyuncularda zədələr imkan versə, nəlim, bax, belə şeylər var. Ancaq qarşımıza məqsəd hər il biz qoyuruq. Yəni, deyəm ki, biz qarşımıza məqsədsiz çıxıb oynayırıq, yox, onda o komandanı mən komanda saymıram. Komandanın gərək həmişə məqsədi olar. Məqsədimiz odur ki, finallara çıxaq. Hər il heyətini yeniləyən komanda bu mövsümdə gənc futbolçularla güclənib. Bizdə demək olar ki, həmişə bu Aksafa Qazax zonasından yığılıb, əsas heyət ondan ibarət olur. Elə bir ciddi dəyişiklik yoxdur. Keçən ki, oyuncularımız da yenə də qalıbdır heyətdə, biraz da cavanlar götürmüşük. O cavanlar da yavaş-yavaş hər oyun demək olar ki, 15-20 dəqiqə oynada ki, bunlar da yetişsin, örgənsin yavaş-yavaş. Heyət pisdir, yaxşı heyətdir. Hər bir komanda kimi Göyəzənin də Premier Liqa və ya 1-ci divizyonda çıxış etməklə bağlı xəyalları var. Lakin kollektivin qarşısında bəzi əngəllər durur. Bunlardan ən başlıcası maliyyə məsələsidir. Maliyyən ona çatmırsa, imkan vermirsə də orada oynamaq düzgündür. Bugünkü günü bizim maliyyə buna çatır. O nə tər deyirlər, bir atalar söz var, əyəğini yorğanına görə uzat. Ona görə də biz fikirləşirik ki, bura bizə hələ ki sərf edir. Gələcəkdə də Allah qoysa, indi yaxşı, indi kimlərsə də tək sponsorlar çıxsın, tək bir qabağa duranlar olsun, niyə oynamırıq ki? Elə biz istəyirik ki, yüksək liqada da oynayaq. Ölkəmizdə köhlü komandalardan olan Göyəzən 2006-cı ilədə yüksək dəstədə, 2017-ci ilə kimi isə 1-ci divizyonda mübarizə aparıb. Orxan Cəfərzadə, Elgin İsoğlu, Göygöl.